siyasi çekişmelerden çok uzakta olan, özü için yeni yaşayış terzi seçen Əbülfəz ise bütün bunları sanki eşitmirdi. Öz canının xilasını güya vətəndaş qırğınının qarşısını almaq cəhdi kimi qiymətləndirən Əbülfəz Əliyev düz bir həftəydi ki, Kələkidən Azərbaycan xalqına naz qatırdı. Nəhayət iyunun 24'ünde Milli Məclisə Kələkidən analoq olmayan bir fərman gəldi. Hakimiyyətin bölüşdürməsini özündə əks etdirən bu fərman bir daha AXC Müsavat hakimiyyətinin üzünü də aslarını da xalqa göstərdi. Amma yenə də Heydər Əliyev müdrikliyi hadisələrə bir aydınlıq, xalqa toxtaqlıq gətirdi. Hadisələrin axarını nəzarətdə saxlayan spiker bir daha sübut elədi ki, nə qədər gərgin vəziyyət olsa da, ölkə yalnız və yalnız qanunların diktəsi ilə idarə olunmalıdır. Mən sizə bildirdim ki, fasilə vaxtı Əbülfəz Elçibay ilə danışıqlar aparılıbdır. Təmirlan Qarayev danışıqlar aparıb, Fiyadin Cəlilov aparıb. Ona görə bəlkə bu şəxsləri dinləyək biz. Bunlar apardıqları danışıqlar haqqında məlumatlar versinlər. Ondan sonra fikir mübadiləsi aparaq. Etiraz yoxdur ki. Vahid Əymədov, Baş Nazirin birinci müavini. Milli Məclisin tapşırığı ilə mən Nasiruddin bəy Əbülfəz Elçibay ilə telefonla danışdı. Və Milli Məclisdə ümumi əhval-ruhiyyə ilə deməli Əbülfəz bəy tanış etdi və Gəncə hadisələri ilə əlaqədar məlumat verdi. Bildirdik ki, Milli Məclisin əksər üzvləri Əbülfəz Elçibayın istifasını tələb edirlər və Əbülfəz Elçibayın rəyini bu barədə bilmək istəyir. Əbülfəz Elçibay qeyd elədi ki, istifa vermək fikrində deyil, ancaq özünün müəyyən səlahiyyətlərini Ali Sovetin sədri Heydər bəy Əliyevə verə bilər. Bundan başqa qeyd etdi ki, Gəncə hadisələri ilə əlaqədar mənim artıq məlumatım var, xəbərim var və mən çalışacağım ki, Gəncədə vəfat olanlara başsağlığı verir. Və bir də qeyd edirəm ki, Əbülfəz Elçibay qeyd edir ki, mənim istifa vermək fikrim yoxdur. Bunu yalnız millət vəkilləri çalışırlar ki, mən istifa verim, amma mən istifa verən deyiləm. Qısaca belə. Təmirlan bəy, siz buyurun danışıqlarınız haqqında. Mən Əbülfəz bəylə telefon vasitəsilə danışığım oldu. Əbülfəz bəy əvvəlcə maraqlandı hadisə barəsində, mən ona hadisə barəsində məlumat verdim. Baş vermiş Gəncədə bu gün. Ondan sonra mən soruşdum ki, fikri nədir? Bildirdi ki, onun fikri məktubda göstərdiyi kimi səlahiyyətlər Ali Sovetin sədrinə vermək. Mən soruşdum ki, mən ona bildirdim ki, dedim, ehtiyat elədiyimiz məsələ, yəni terrorlar artıq başlayıbdır. Gəncədə olan fakt bunun subutudur. Bu Bakıya da keçə bilər. Əbülfəz bəy bildirdi ki, bu vəziyyətə çox təəssüflənir. Mən soruşdum ki, onun istifaya getmək məsələsinə dair onun mövqeyi. Dedi ki, mən bu barədə hələ qərar qəbul eləməmişəm. Yalnız səlahiyyətlərimin bir hissəsini Ali Sovetin sədrinə vermək qərarını gəlmişəm. Bu qədər. Rəhim bəy. Hörmətli millət vəkilləri, mən dünəndən, sırağa gündən sizə yalvarıram ki, bu oyunları qutarın. Sabah nə xalqımızın qanı töküləndən sonra, bilmirəm, Türk dövləti Azərbaycan xalqını müdafiə edir, yoxsa təkcə Əbülfəz bəy. İndi qüvvələr yerindən tərpənib, mən gedirəm ora və qanım da tökülsə onları saxlayacam orada. Amma vicdanınızla o tökülən qanlara cavab verəcəksiniz. Müdafiə edənlər özləri indi durub, qanunu müdafiə edənlər qanunun keşiyində dursunlar. Fiyadin Cəlilov, buyurun. Mən də Azərbaycanın prezidenti Əbülfəz Elçibay ilə telefon vasitəsilə danışıqlar apardım. Söhbətimizin əsas məzmunundan ibarət oldu ki, Gəncədə 3 nəfərin qətlə yetilməsi ilə əlaqədar olaraq Milli Məclisdə
və o cümlədən Azərbaycanın bir sıra bölgələrində böyük gərginlik yaranıb. Respublikada ictimai-siyasi vəziyyət son həddə çatıb və məclisin və Heydər bəyin yanında keçirilmiş müşavirədə məclisin bir sıra üzvləri və yaranmış vəziyyət Rahim Qaziyevin məndən qabaq sizlə danışdığı və orada bir məntiq əldə etdiyini bəyan edəndən sonra sizin istefa məsələniz durur. Əbülfəz bəy qeyd etdi ki, mən Rahim Qaziyevə bu sözləri deməmişəm. Mən indi Gəncədə olan hadisələri araşdırıram. Hazırlaşıram, qətlə yetirənlərin ailələrinə və yaxınlarına başsağlığı verəm. O ki, qaldı mənim istefa haqqında orada səslənən fikirlər və Rahim Qaziyevin mənim adımdan sizə çatdırılan məsələlər. Mən bir daha bəyan edirəm ki, istefa verməyə hazırlaşmıram. Bu haqda düşünməmişəm və mən səlahiyyətlərin bölüşdürülməsi üzərində işləyirəm. Bir neçə saatdan sonra həmin sənədlər mənim fərmanım formasında Milli Məclisə çatdıracaqdır. Bu qədər. Sağ olun. Şadman Hüseynov buyurun. Mən deyirəm ki, bu məsələni uzatmağa ehtiyac yoxdur, əlavə müzakirə eləməyə də ehtiyac yoxdur. Qərar layihəsi var, həmin qərar layihəsini səs verməyə buraxın, millət vəkilləri öz münasibətlərini bildirsinlər. Çünki hər dəqiqənin özünün hökmü var. Ona görə də, hörmətli Heydər bəy, vaxt itirməyə bizə sabahsı günü Azərbaycan xalqı bağışlamayacaqdır. Birincisi biz bir qeydiyyatdan keçək görə yetər say varmı? Yetər say varsa məsələni səsə qoyun. Daha doğrusu qərar layihəsini səsə qoyun. Müzakirəsi. Çünki dünəndən bir sutq ərzində bu məsələ müzakirə olunur. Qeydiyyatdan keçilib 38 nəfər məclis üzvü iştirak edir. Ancaq bilirsiniz, əlbəttə ki, qərar layihəsini səsə qoyma olar. Ancaq biz Əbülfəz Elçi bəyin cavabını aldıq. Azərbaycan prezidentinin. Buna münasibət bildirilməli. Heydər bəy, mən belə başa düşürəm ki, bu mənim şəxsi fikrimdir. Hər halda millət vəkilləri həmin fikrinə şərik olarlar. O cavab həddindən çox gec verilir. Bu gün ayın 24-dür, həmin cavabı verməlidir 21-də. Onun heç bir mənası yoxdur. Ona görə də həmin cavabı müzakirələməyə ehtiyac da yoxdur. Qərar layihəsini bir daha təkrar deyirəm. Səs verməyə buraxın, qoy millət vəkilləri öz fikirlərini bildirsinlər. Bir də mən üzr istəyirəm, əlavə bir fakt nəzərinizə çatdırmaq istəyirəm ki, bir saat, bəlkə də biraz da bundan artıq, Surət Hüseynov Gəncədən telefonogramla öz bəyanatını göndərib. Nədənsə bizim televiziya yenə də susub, o bəyanatı çatdırmayıb. Nə xalqa, nə Milli Məclisə. Bəyanat Gəncədə bu gün törədilmiş qətlə bağlı olub. İndi araşdırarıq onu, bilmirəm, nə görürüz. Yəni, birinci məsələ, gəlin, qərar layihəsini səsə qoyun, ondan sonra o bəyanatla bağlı söhbətimiz edirik. Ancaq müzakirələrə keçməyə ehtiyac yoxdur. Şadman bəy, şübhəsiz ki, sizin təklifiniz çox düzgün təklifdir. Ancaq yenə də deyirəm, əgər Azərbaycanın prezidenti Əbülfəz Elçi bəy Milli Məclisin müraciətinə cavab veribsə, qısa da olsa, mən demirəm, hərə bir 20 dəqiqə nit söyləsin, burada bəzilər söylədiyi kimi. Bir kəlməylə, iki kəlməylə, bir dəqiqə, 2 dəqiqə, buna münasibət bildirmək lazımdır. Buna münasibət bildirilməsə, mənə belə gəlir ki, bu qərar layihəsinə keçmək, yaxud başqa məsələ keçmək düz olmaz. Çünki o, bizim qərar layihəsi iqtidarları verilmişdi və mən xahiş elədim məclisdən, çox təşəkkür edirəm məclisə ki, mənim xahişimi qəbul etdilər ki, bu günə keçsin. Sonra Əbülfəz Elçi bəyin xahişi ilə məclisin icrasını saat 3-dən 5-ə keçirdik. Ancaq təəssüf ki, sonra dedi 6-ya keçirdin, 6-da da olmadı və nihayət saat 10-a yaxın, yəni 9:30 dəqiqədə təxminən biz onun cavabını aldıq. İndi bu cavab alınıbdır. İndi buna bir münasibət bildirilməlidir, yoxsa yox? Faik Baxşaliyev.
Hörmətli millət vəkilləri, dünənlərin müəyyən səbəbə görə məclisin iclasında iştirak edə bilmədim və ömründə birinci dəfə idi televiziya vasitəsilə bu sesiyaya məclisin yollarına baxırdım. Çox diqqətlə qulaq asdım və doğrudan da televiziya vasitəsilə görünür ki, məsələnin həlli uzadılır, özü də prosedur qayda uzadılır. Hüquqşünaslar dünən burada məsələni araşdıranda bir nəfər dedi ki, burada Milli Məclis iddiaçı prezident cavabdeh və buna heç bir reaksiya olmadı, əslində belə deyil. İddiaçı Sürət Hüseynovdur, prezidentin istifasını iddia edən odur, cavabdeh isə prezidentdir və bizdə konstitusiya məhkəməsi olmadığı üçün belə halda elə bu məclis özü gəlib məhkəmə rolunu tutur və sözünü deməlidir. Bu söz nədən ibarət olmalıdır? Artıq uzun müddətdir məlumdur ki, Sürət Hüseynov bir iddiası var, prezidentin istifa verməsi. Bunun qarşısının almasının iki yol var. Ya prezident istifa verməlidir, bu məsələlər sakitləşməlidir, ya hər hansı, ya prezident mi, ya indi o səlahiyyətin verəndən sonra kimsə silah gücünə bu məsələni dayandırmalıdır. Dünən burada belə bir fikir səsləndi və bugün də o təkrar olundu ki, prezident Əbülfəz deyir ki, güc nazirlikləri mənə tabi olmurlar. Bu tabiçi olmamaq nədən ibarətdir? Görəsən, prezident Əbülfəz Elçibəy həmin güc nazirliklərinə güc vasitəsilə Sürət Hüseynovun qoşununu dayandırmaq əmri veribmi? Əgər belə bu cür əmr verilibsə, ikinci fikir səslənir ki, mən qan tökülməsinin qarşısını almaq üçün bu addımı atmışam, Bakıdan çıxmışam. Bu fikirlər bir-birini tutmur. İndi məsələnin bugünkü bizə məlum olan bir variantda var ki, Əbülfəz Elçibəy öz səlahiyyətinin bir hissəsini Milli Məclisə və yaxud da ki, konkret desək, onun sədri Heydər Əliyevə verir. Görəsən, bu səlahiyyətlər verməsi ilə Sürət Hüseynovun tələbi dəyişdirilirmi? Və bu Milli Məclis o zaman güc nazirlikləri vasitəsilə Sürət Hüseynovu dayandırmaq qərarına gələcəkmi? Yəqin ki, belə bir qərar olmayacaqdır və bu qərar olmadığı üçün bunu uzatmağın nə mənası var? Və bu Milli Məclis doğrudan da həmişə məsuliyyətdən qaçır və Azərbaycanın başına gələn bu deməli, bu bir illik məsələləri biz fikir veririk. Niyə bir illik? Elə 3 ildə Azərbaycanın başına gələn bu məsələlərdə məyər Milli Məclisin özünün günahı azdır? Gör, neçə gündə adi bir primitiv məsələni, üzr istəyirəm mən bu sözə görə primitiv deyəsin, necə yəni primitiv? Ona görə ki, burada görəsən başqa bir fikir varmı? Ya Sürət Hüseynovun dəstəsi güc nazirlikləri vasitəsilə yerinə oturulmalıdır, ya onun tələbi yerinə yetirilməlidir. Ona görə Milli Məclis bu günlərin Əbülfəz Elçibəyin istifasını və istifa verməməsi müzakirə etməməlidir. Bu məsələ müzakirə etməlidir. Və bu məsələnin də nəticəsini tapmalıdır. Hansı yolla həll oluna bilər? Aydın məsələdir ki, neçə gündür gedən məclisdə bu görünür ki, Milli Məclis heç vaxtı qardaş qırğınına yol verə bilməz, qan tökməsinə yol verə bilməz və yəqin ki, ikinci yolu tutacaqdır. Sağ olun. Rəhimzadə Arif. Hörmətli sədr, hörmətli millət vəkilləri. Mən Respublikanın prezidenti Əbülfəz Elçibəyin bizə göndərdiyi o bəyanatı ilə əlaqədar öz fikrimi bildirmək istəyirəm. Mən uzun-uzadı söhbət açmaq istəmirəm. Yalnız onun və mənə elə gəlir ki, əsas müddəaları haqqında öz danışığımı qurmaq istəyirəm. Birinci, Prezident Əbülfəz Elçibəy son vaxtlar çalışır ki, belə bir fikir yaratsın ictimaiyyət arasında və bu bəyanatında da onu qeyd edir ki, o Respublikaya rəhbərlik edir. Mən onun səmimiyyətinə inanmamaq
inanmamağıma heç bir əsasım yoxdur. Yəqin ki, o həqiqətən belə fikirləşir ki, Respublikaya rəhbərlik eləyir. Mən onu yalnız onunla izah edə bilərəm ki, bizim hörmətli prezidentin, Əbülfəz Elçibəyin Respublikaya rəhbərlik eləmək, onu idarə etmək haqqında təsəvvürü o qədər dar, o qədər cüzidir ki, yəqin ki, o hesab eləyir ki, həqiqətən orada indi kiməsə zəng eləyir, kimləsə nə söz danışırsa, bu rəhbərlik deməkdir. Bu dəqiqə 20-24 rayonun icra başçısı yoxdur. Bilirsiniz ki, necə gərgin bir vəziyyətdir. Taxıl yığımı başlanıbdır, yem tədarükü başlanıbdır. Rayonlar başlı başına tamamilə rəhbərlik yoxdur. Qısa müddətdə bu məsələlər həll olunasıdır. Kiməsə də bu rayon icra hakimiyyətinin başçıların vəzifələri həvalə olunasıdır. Surət Hüseynov adı çıxan kimi bir çoxları bildiyiniz kimi iş yerlərini qoyub qaçıblar. Bu məsələlər necə həll olunur? Mən başa düşmürəm, orada ikinci bir kanseləriya açıbdır, ya orada kadronun şöbəsi var. Necə həll olunacaqdır? Hesab edir ki, bu vəziyyət uzun bir müddət ərzində qala bilər. Dəqiqədə bir vəziyyət dəyişir. Elə cəbhədə də, Respublikanın daxilində də. Mən hesab edirəm ki, belə bir fikir yaratmaq, belə bir söz demək ki, Respublikaya rəhbərlik edir, ya bu məsələnin tam mahiyyətini başa düşməməkdir, ya da ki, bir belə milləti ələ salmaqdır. Mən bunu başqa cürə heç nə ilə izah edə bilmərəm. Prezident Əbülfəz Elçibəy təklif eləyir ki, deyir ki, səlahiyyətlərinin bir hissəsini Ali Sovetin sədrinə verəcəkdir. Birinci, bu konstitusiya tamamilə zidd bir müddadır. Prezident öz səlahiyyətlərinin bir hissəsini heç kəsə verə bilməz. Belə bir şey yoxdur və ümumiyyətlə prezidentin səlahiyyəti bölünməzdir. Nəyisə verirəm, nəyisə saxlayıram, söhbət ola bilməz. Odur ki, bu müddə heç bir cürə qəbul oluna bilməz və bu günləri məsələ yalnız onun istifasından gedə bilər. Söhbət onun istifasından gedə bilər. Məndə olan dəqiq məlumata görə Prezident Əbülfəz Elçibəy dünən, yəni iyun ayının 23-də 4 saat Türkiyədə olubdu. Maşınla gedib Türkiyə. Orada müəyyən adamlarla görüşü olubdu. Və bu bir daha sübut edir ki, Əbülfəz Elçibəy, prezidentimiz bizim, Respublikaya yox, ona rəhbərlik edirlər, onu idarə edirlər. Və bu hərəkəti ilə bizim prezident əslində özünü Respublikadan kənarda qoyub, ona verilən səlahiyyətdən kənarda qoyubdur. Və mən hesab edirəm, burada uzun uzadı onun vəzifədə qalıb-qalmaması məsələsinin müzakirəsini də bizə heç kəs bağışlamayacaqdır. Mən təklif edirəm, çıxışlar kəsilsin və Əbülfəz Elçibəyin istefa məsələsi həll olunsun burada. Sağ olun. Fikazizov. Mən xahiş edirəm, bizə qərar layihəsi paylanılıb, bütün müzakirələr dayansın, layihə səsə qoyulsun. Öz təklifimin üstündə dururam, xahiş edirəm səsə qoyulsun. İbrahim İbrahimov. Hörmətli sədr, dünən layihə ilə bağlı, prezidentin istifası ilə bağlı kifayət qədər müzakirələr getdi. Necə ola bilər, siz danışa bilirsiniz, mənə etiraz edirsiniz? Siz danışırsınız və mənə etiraz edirsiniz. Mən danışmaq üçün təkid edirəm. Mən danışmaq üçün təkid edirəm. Hüququm var buna. Mən danışmaq üçün təkid edirəm, buna hüququm var. Heydər bəy, buna hüququm var, təkid edirəm. Tofiq müəllim.
Hər halda məndən sonra. Mən tələb edirəm, sizdən qabaq mən təklif vermişəm, tələb edirəm ki, ön müzakirələrin Tofiq müəllim, sizin hüququnuz da var, təklifinizə də hörmətim var. Ancaq imkan verin, məclis üzvü İbrahim tanışsın. Hörmətli Heydər bəy, dünən layihə ilə bağlı və prezidentin istifası ilə bağlı kifayət qədər müzakirələr getdi. Yəni, məsələnin hüquqi və siyasi tərəfi burada açıqlarıb göstərildi. Ona görə də böyük məsələ ilə bağlı müzakirəyə elə biləm ehtiyac yoxdur. Əbülfəz Elçi bəyin prezident kimi sizə Milli Məclisə müraciəti gəlibdir. Burada göstərildi ki, güya Əbülfəz Elçi bəy Respublikanı idarə edə bilmədiyinə görə istefa verməlidir. Amma həmin məktubda göstərilir ki, ayın 17-sində siz Etibar Məmmədov Və Rəsul Quliyev Əbülfəz Elçi bəyin yanında olmuşsunuz və şərt qoymuşsunuz ki, əgər Daxili İşlər Naziri, Milli Təhlükəsizlik Naziri və Müdafiə Naziri dəyişilərsə, onları birinci müavin əvəz edərsə, Respublikada müəyyən mənada stabillik yaranar. Bütün bunlar göstərir ki, Əbülfəz Elçi bəy kifayət qədər güzəştə gedibdir. Yəni, qoyulan şərtlərin müqabilində baş nazir istefa verib, Ali Sovetin sədri istefa verib, 3 nazir istefa verib və eyni zamanda qırğın törənməsin deyə Bakını tərk edib Naxçıvana gedib, bugün isə Naxçıvandan göndərdiyi məktubda artıq səlahiyyətlərinin bir hissəsini də sizlə, yəni Ali Sovetin sədri ilə bölüşür. Bu, prezident tərəfindən kifayət qədər edilən güzəşdir. Mənə belə gəlir ki, Milli Məclis üzvləri bunu nəzərə almalıdırlar. Göstərilir ki, bu konstitusiyada yoxdur. Bəli, konstitusiyanın 121-ci maddəsinin 8-ci bəndində göstərilir ki, prezident öz razılığı ilə səlahiyyətlərinin bir hissəsini Ali Sovetin sədrinə, yəni qanunvericiliyə aid hissəsini Ali Sovetin sədrinə, icraya aid hissəsini isə baş nazirə verə bilər. Düzdür, bu bənd konstitusiyadan çıxarılıbdır. Mənə belə gəlir ki, əgər layihə bugün müzakirə olunsa, səs qazansa, hörmətli Heydər bəy, ola bilər ki, burada məclis üzvləri müəyyən məsuliyyəti dərk eləmirlər. Mən çox üzr istəyirəm ifadəmə görə. Amma siz çox gözəl bilirsiniz ki, əgər hakimiyyət konstitusiya çərçivəsində öz həllini tapa bilməsə, onda yaranmış bu dövləti nə dünya dövlətləri, nə də dünya ictimaiyyəti qəbul edə bilməyəcək. Ona görə də mən təklif edirəm ki, prezidentin son bu addımını da nəzərə alıb, həmin məsələ müzakirə olunsun. Sağ olun, təşəkkür ederim. Hörmətli millət. Düzü bilmirəm, prezidentin səlahiyyətləri nədən ibarətdir və nə qədər bu səlahiyyətlər verilir, nə qədər qalır. Mən bunu bilmirəm. Bəlkə bizim hüquqşünaslar bir şey deyə bilərlər. Hörmətli sədalət, hörmətli millət vəkilləri, Rəfiyyəttin bəy oxuyanda bu fərmanı biz də konstitusiya maddələri ilə onları müqayisə etdik. Fərmandan belə çıxır ki, prezident bu fərmanla öz səlahiyyətlərin tam əksəriyyətini verir, bir neçəsi istisna olmaqla. Bunlar hansılardır? Birinci, xarici siyasəti müəyyən etmək. Xarici ölkələrlə danışıqlar aparmaq. 2. Üçüncü, Xarici İşlər Nazirini təqdim etmək, təyin etmək, Milli Məclis razılığı ilə vəzifəyə təyin etmək və Azərbaycan Respublikası vətəndaşlığına qəbul etmək və vətəndaşlıqdan xaric etmək. Əsasən, bu ilk baxışdan bu 4 səlahiyyətdən başqa bütün, bir də bağışlayın qanunları imzalamaq və veto qoymaq. Deməli, qanunlar burada qəbul edilsə, onda prezidentə verilmək.
və bu 5 əsas səlahiyyət verilməyib, qalanları verilib. Çox sağ olun. Sərvər Aslanov, buyurun. Heydər müəllim, mən xahiş eləyirəm, bu fərmanı biz gərək Milli Şura gərək təsdiq eləyək. Xahiş eləyirəm, bunu indi təsdiq eləyək, səs verməyə buraxaq. Mürvət Əliyev. Heydər müəllim, bir məsələ var, mən istərdim ki, bəlkə hüquqşünaslar buna cavab verərdilər. Orada prezidentin fərmanında yazılır ki, müvəqqəti olaraq. Bu müvəqqəti olaraq ifadəsini sözün düzü bilmək istərdi ki, bu nə mənadır burada? Deyək ki, neçə müddət, nə qədər vaxt? Bu bir, ikincisi də müvəqqəti sözü belə yazılır. Sonra da konstitusiyada axı bu nəzərdə tutulmayıb, deyək ki, bu səlahiyyətlərin müvəqqəti və yaxud da deyək ki, daimi verilməsi, səlahiyyətin verilməsi nəzərdə tutulmayıb konstitusiyada. Şimdi bu məsələdə nədir? Əgər belə olsa, onda gərək yenə də burada konstitusiyada müvafiq dəyişiklik aparılsın, deyək ki, orada müvafiq maddələr nəzərdə tutulsun. Ona görə də mən istərdim ki, bəlkə hüquqşünaslar bu barədə öz rəylərini bildirərlər. Dünən də, bugün də burada təkliflər olubdur. Prezidentə etimadsızlıq göstərmək, prezidentin istifasını tələb etmək və yaxud prezidentin bütün səlahiyyətlərini Ali Sovetin sədrinə verir. Bu təkliflər olubdur. Bu təkliflər mövcuddur. Biz sadəcə olaraq vaxt aldıq ki, bir də prezidentlə danışaq və bəlkə prezident özü tam fikrə gəlir. İndi prezidentin göndərdiyi bu fərman, mən yenə deyirəm, ilk baxışdan mən buna heç bir şey deyə bilmənəm. Bu müəyyən qədər onu göstərir ki, səlahiyyətlər verilir, eyni zamanda prezident də qalır və prezident də öz başqa bir işlər görür və soruşdum indi Təvərlan Bəldən deyir ki, fərmanları da o imzalayacaq, qanunları da o imzalayacaq. Onda yenə biz hamımız asıl olacaq ondan. Nə cür işləyəcək onda belə şəraitdə? Bu barədə ona görə mən istəyirəm, bizim professorumuz Murtuz Ələskərov bir-iki kəlmə desin. Əvvəla, həmin fərmanla əlaqədar olaraq onu bildirməyi özümə borc bilirəm ki, dediklərini təsdiq eləmək üçün Səfa Mirzəyevin bugün Millət qəzetində çıxan müsahibəsinin yadını salmaq istəyirəm. Mövzu orada göstərir ki, prezident səlahiyyətlərinin bir hissəsini heç kimə verə bilməz. Onun bu hüququ yoxdur. Mən təəccüb edirəm ki, Səfa müəllim bugün qəzetdə o müsahibəni verir, axşam da tamam başqa söz deyir. Mən bu hüquqşünaslara biraz təəccüb edirəm. Ona görə də mən konkret qərar layihəsi vermişəm, xahiş edirəm, qərar layihəsi səsə qoyulsun. Bizi həmişə, hörmətli sədr, hörmətli millət vəkilləri, bizi həmişə bir məsələ narahat edir ki, bizim çıxartdığımız qərar mümkün qədər legitim olsun və hamı tərəfindən qəbul olunsun. Səhv eləməyə qorxuruq. Yəni ki, çıxartdığımız qərar sonra şübhə altına alınarsa, bu bizə də bir yaraşıq gətirməz. Ona görə də mən belə hesab edirəm ki, Prezident Əbülfəz Elçi bəy indiyə qədər güzəştə gedir, neçə dəfə güzəştə gedib, bu barədə ciddi addımlar atıb və bizim də borcumuzdur ki, heç olmuyor ona doğru bir addım ataq. Mən belə hesab edirəm, biz bu fərmanları təsdiq eləyə bilərik. Konstitusiyada dəyişiklik lazımdırsa onu da eləyək və elə hesab edirəm ki, prezident səlahiyyətlərinin demək olar ki, hamısını veribdir, indi bir-iki səlahiyyət qalıb və biz bununla prezidentə həm də bir qədər düşünməyə vaxt verərik. Mən elə gəlir ki, prezidentin fərmanlarını təsdiq eləyək və bu həm də ədalətli bir qərar olar. Diqqətinizə görə sağ olun. Rəhim Qazi. Allah, mən deməyə sözdə tapmıram. Prezident xarici siyasəti orada aparır, dövlətin bir hissəsi daxili siyasəti burada aparır, müharibə gedir. Milləti ələ salmırsınız, nədir, mənim başım çıxmır. Bir tələb var burada, əgər bu qədər deputatın bütün 7 milyon xalqın qarşısında tələbi yerinə yetirməyə
ya cəsarəti, ya hüququ, ya konstitusiya qanunları çatırsa, qoyaq mandatlarımızı çıxartı işimizin dərdimizin dalınca. Bu nedir? Bu nə yaxsızlıqdır? Prezident orada oturur, gündə bir dənə ətrafında oturanların diktəsi ilə göndərir bura bir şeyi. Millət də burada üzdə dururdu. Xahiş edirəm, durun 10 nəfər, 20 nəfər gedək bu saat şəhərin kənarına baxaq. Varıb boşlaşsın, bu torpağı saxlamakta məqsəd nədir? Mən başa düşmürəm bunu. Edələ mən xahiş edirəm sizdən. Qoyun bilimləri bu adama istifa məsələsini və burada səs verən versin, verməyəndə sonra cavab versin xalqın qarşısında. Yaxşı, bütün silahlı qüvvələr ayağa qalxıbdı, qarşı-qarşıdır. Bunun sonra nəticəsi nə olacaq? Deməli, özü orada sakit oturubdur. Millət tərəfindən legitim seçilmiş nətədiklərində təzə fraza düşürdü millətin dilinə. Prezident oturubdur orada, burada yerdə qalan cəmaatı da salıbdı odun avavın içinə. Gəncədə bir faciə bir gün törəndi. İndi Beycə hansı faciələr törənəcək olaraq bilinmir. Və bu günləri dəqiqə və dəqiqə oturan dövlət başçısı kəskin qəti qərarlar qəbul etməlidir. Qərar qəbul olunandan və yaxud fərman veriləndən sonra bunu dərhal imzalamaq. Buyurun, qeydiyyatdan keçin, xahiş edirəm. Bəli, kənarda olan, foyada olan məclis üzvləri dəvət olunsunlar. Kırk nəfər iştirak edir. 40 nəfər iştirak edir. Yeter sayda 34 nəfərdir var. Gündəliyə düşmək haqqında xahiş edirəm münasibətinizi bildirəsiniz. Bunun gündəliyə salınması haqqında. Bəli, Məmmədov etibarın layihəsini. Lehine 34, aleyhine 5, bir taraf 1, səs vermiş 1, iştirak edir 41. Demək qəbul olundu. İndi layihənin əsasən qəbul olunmasına xahiş edirəm münasibətinizi bildirəsiniz. 34 səs lehine, 4 aleyhine, bir taraf 2, səs vermiş 1, İştirak edir 41. Kabul edildi. İndi bunun qərar hissəsində burada təkliflər var idi. Elçi bəyin prezident vəzifəsindən istifa verməsi və yaxud ki, etimadsızlıq göstərilməsi. Ancaq mən güman edirəm ki, bəlkə bunun qərar hissəsinə müəyyən redaksiya dəyişiklikləri etmək olar. Əgər etiraz etməsəniz, çünki bu istifa vermək haqqında məsələ qaldırılmışdır. Bəlkə o da buna əlavə olunabilir. Etibar bəy. Bu qərar hissəsində aydın göstərilir və indiki səs vermədən sonra prezident artıq bütün səlahiyyətlərindən məhrum olunub. Yəni artıq bu faktı Milli Məclisin qərarı ilə prezident bütün səlahiyyətlərindən məhrum olunub. Qaldı onun prezident vəzifəsindən kənarlaşdırılması məsələsi, bu isə mən əvvəldən də demişdim, bu həftənin sonuna qədər komissiya öz rəyin verməlidir, komissiyanın rəyi əsasında olmalıdır məclisin qərarı. Biz əsasən qəbul etdik. Buna əlavələr, dəyişikliklər yoxdur. Arif Rəhimzadə. Mən təklif edirəm ki, bura bir bənd əlavə olunsun. Yazılsın ki, Azərbaycan Respublikası Konstitusiyasının əsas qanunun 121 4-cü maddəsinin 1-ci, 2-ci, 4-cü bəndlərinin silahlı qüvvələr haqqında Azərbaycan Respublikası qanunun Azərbaycan Respublikası Prezidenti Əbülfəz Əliyev tərəfindən pozulması qeyd edilsin. Və ikinci, Azərbaycan Respublikası Konstitusiyasının 121 6-cı maddəsinə əsasən Azərbaycan Respublikasının Konstitusiyasına və qanunlarını pozduğuna görə Azərbaycan Respublikasının Prezidenti Əbülfəz Qədirquloğlu Əliyev vəzifəsindən götürülsün. Bizim İstintaq komissiyası işləyir. Bəlkə İstintaq komissiyası qutarandan sonra bu işlər. Bəlkə Arif müəllim, siz
bu təklifi geri götürəsiniz. İkinci təklifinizə mən baxıb Murtuz müəllim, buyurun. Bu kararı kabul ettik. Bana belə gəlir ki, biraz gözləmək lazımdır. İstintaq Komissiyasının kararı hazır olandan sonra kanunun, konstitusiyanın pozulması meselesi çok ciddi meseledir. Bu subut olunmalıdır. Hansı kanunların pozulmasından, eğer İstintaq Komissiyası karar verərsə ki, bəli, Gəncə hadisələrində qanunçuluq, vətəndaşların hüquq azadlıqları tapdalanmışdır. Hem konstitusiya, hem müstakillik hakkında konstitusiya aktı, eləcə də digər kanunlar pozulmuştur. Ondan sonra bu karara gelmək olar. Hazırda bu meseleni müzakere etmeye ihtiyaç yok. Arif müəllim, siz razısınız bu izahatla? Razı. Burada bir neçə müddalar var, onun subutuna hiçbir ihtiyaç da yoktur. Mesela madde 121.4 Azərbaycan Respublikasının Prezidenti vətəndaşların hüquq və azadlıqlarını Azərbaycan Respublikası Konstitusiyasını və Azərbaycan qanunlarının əməl olunmasını təminatçısı kimi çıxış edir. Lazımsa da buna kifayət qədər subutda getirmək olar. Deyirsiniz, mən bu dəqiqə bu subutları getirin. Vətəndaşların hüquq və azadlıqlarını 69 nəfərdir, 38 nəfərdir, neçə nəfərdir? Adam ölübdür. Nə qədər adam bilirik ki, indi bu dəqiqəəsirdədir. Bu yine bizim vaktimiz olacaktır. Gelin razı olun ki bizim deputat komisyası var. O bunu aydınlaştırsın. Ve Murtuz müəllim de necə hüquqşünas kimi dedi ki bunun için gerek subut olsun. Siz şimdi bu subutu değilsiniz. Başka adam der ki bu subut değil. Ona göre de gelin siz buna bu teklifinizi geri getirin. Razısınız. Ama ikinci teklifiniz neydi ki onun istifa verilmesi hakkında? Orada da ikinci madde. Burada verilen lahiyanın ikinci maddesinde Azərbaycan Respublikası Konstitusiyasının 121 6. maddesine esasen Azərbaycan Respublikasının Konstitusiyasını ve kanunlarını pozduğuna göre Azərbaycan Respublikasının Prezidenti Əbülfəz Qədirquluoğlu Əliyev vəzifəsindən götürüldür. Bu kabul ettiğimiz kararla aynı şey değil mi? Murtuz müəllim. Bunu Arif Rəhimzadə verir. Prezidentin bir var vəzifəsindən azad edilmesi 121. maddenin 6. bəndi. Bir de 7. bəndi vardır. 6. bənddə prezidentin konstitusiyanı, kanunları pozduğu halda vəzifəsindən azad edilmesinden söhbət gedir. Bunu Milli Məclisin kararı ve 3'te 2 ses çoxluğuyla kabul etmək lazımdır. 7. bənddə isə söhbət ondan gedir ki, prezident öz səlahiyyətlərini tövlüklə Ali Sovetin sədrinə verir. Bu isə 50+1 səslə qəbul olur. Bunlar müxtəlif şeylərdir. Əgər biz bu günləri 7. bəndi qəbul etdiksə, bəli, prezidentin səlahiyyətləri tövlüklə Ali Sovetin sədrinə keçmiş oldu. İndi prezidenti eğer biz vəzifəsindən azad etmək, kanunu, konstitusiyanı pozmaq üçün də azad ediriksə, onda prezident məhkəməyə verilməlidir, məsuliyyət daşımalıdır. Məhkəmənin qararından sonra biz deyə bilərik ki, bəli, o kanun, konstitusiyaları pozan şəxs kimi məsuliyyət daşıyır. Ona göre ben hesap ederim ki Arif Rəhimzadə razı olar ki bizim bu kabul ettiğimiz kararla kifayetleşir. Öyledir mi? Başka əlavələr yoktu. Müzakirələr vardı. Bəli, karar biz kabul ettik ancak ben əlavələr falanlar görmedim. Ona göre de biz de bunu səsə qoyuram. Tamamıyla. İhtiyaç yoktu, kabul olmuştu. Ben esasen sözüm demiştim, ona göre bir de tamamıyla səsə qoyuram. Münasibətinizi bildirin. Kabul olundu. Lehine 33, aleyhine 3, itiraz 1,
səs verməyən yoxdur. Sıra ki, 37. Qəbul olundu. Mən hesab edirəm ki, bizim bu neçə günlük müzakirəmiz tamam demokratik və sərbəst şəkildə oldu. Bu qərar məsuliyyətli qərardır. Biz bunu qəbul etdik. Hamımız birlikdə bunun həyata keçirilməsinə nail olmalıyız. Ancaq bugün bizim bu akşam iclasımızda bizə bir faciəli məlumat gəldiyinə görə biz hamımız çox məyusuq, təşkil içərisindəyik. Mən bir də demək istəyirəm, Gəncədə bu məsələlər araşdırırlar. Bu barədə orada əlavə tapşırıqlar verməyə ehtiyac varmı? Daxili İşlər Nazirliyi bu işlə məşğul olur, yəqin prokurorluq orqanları məşğul olur, Gəncədə məşğul olurlar.